Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nâsirin ve muîn. Yüce Allah'ın güzel selamı ve rahmeti ve bereketi siz değerli müminlerin ve dünya ehli beyt dostlarımızın üzerine olsun inşallah. Yeni bir söhbət ilə, yeni bir konuyla sizlerin xidmətinizdə ve xidmətinizdəyik. Bugünün söhbəti ve konusu ikinci addım Allah'a yakınlaşmak üçün kimse attım. O da huzur kalbıdır. Nasıl ibadetlerde, itaatlerde ve Allah'ın emrini yerine getirmeklerde huzur kalbımız olsun. Bilək ki, kim ibadet edirik, bilək ki, kime namaz kılırıq ve bilək ki, kime saygı gösteririz. As-sani el-iştigalu bit-ta'at eyyu ta'atin kânet bâdel ferâiz velâkin bişertil huzur. Bişertil huzur hemen huzur kalbıdır. İkinci attım ki istiyorsunuz ibadette Allah'a yakınlaşasız ve mutluluk Allah tarafından bizlere gele. O da budur ki, bədəl fəraiz, yani fərizələr zamanı huzuru kalbı tapmaq. Ariflər, onlar ki, Allaha yakındılar, onlar ki, irfan kitabları ilə ulaşırlar və irfan yolları ilə ulaşırlar, bunlar huzuru kalbı ixlas məna ediblər. Yani insan namazda ixlası ola, namazı bilək kimə qılır. Əgər sadəcə bizim bədənimiz, bizim cismimiz Kəbiyə tərəf olur, bu, bunu nişan vermir ki, elə biz huzuru kalbı tapmışıq o namazda. Zira böylə bir şeir var, Kəbi yik səng nişaniyiz ki, rəh qum nəşəvəd. Kəbə bir dənə taşdır, bir əvdir ki, əlamət və cızqı orada qayb olmuyor. Yəni, Allah hər kəsi bağlayıb dora. Və illa haci ihramı digər bənd, bibin yar qocast. Allah ki, yardır, Allah kəbəsinə sən namaz kılırsan, yəni Allahın kəndini bulmalısan. Zira Kəbə bir dənə əlamətdir, bir dənə nükte, mərkəzdir. O mərkəz dünyanın hər bir müslümanının namazını toplayırdı, öz kəndinə toplayır. Və illa yar sahibi o Kəbəni bulmalıyız. Namaz Allaha yakınlaşmaq üçün, oyuc Allahı görmək üçün, bizlere farz olub. İmam Sadık aleyhisselam bu rivayetinde buyurur, Sum lirruye, eftir lirruye, yani uyut tut lirruye, göranda, berayı diden, yani görme üçün uyut tut. Eftir lirruye, yani bu içi iftar et, uyutuva at, orucun at görmək üçün. Əgər bunu fətva olaraq biz baxsaq, yani bu, bunu deyir ki, somli rüyə gördün ayı. Oyucun tut, əgər Ramazan ayı bitti, Ramazandan sonra gələn ayı gördün Şəvval ayın, yenə oyucun iftar et, kəs, yeməyə başla. Bu rivayəti əgər irfan baxışı ilə baxaq, Allah mutal buyurur ki, sən gözlərin ki görürsən, bax Allahı görəsən, lirruyə, məqam-ı ziyarətə yetişsən, nə ilə? Oruç tutma ilə
Məqam-ı ziyarət nədir? Allahı görürsən. Som lirruya, əftir lirruya. Sən oruç tutmayla Allahın təcəllisini görürsən. Sən oyucu açmağıyla Allahın təcəllisinin hədiyyəsini görürsən. Bu üçün biz, dəyərli möminlər, biz geridə qaldıq irfan konusunda. Əgər biz mərifət ilə ibadətlərimizi yapaq, bu mərifətlər bizə aşk ürətər. Əgər biz aşk ürətdi, ələ gətirdi, məhəbbət ələ gələr. Peyğəmbər buyurur, sən əgər bu mərifətə sahib oldun, mən səllarik ətəyn, hər kəs iki rikət mərifət ilə namaz qıla. İki rikət. Ləm yuhdis fihima bi şeyin minət dunya. Qufirə ləhu ma təqəddəmə min zənbihi və ma təəxxərə. Peyğəmbər buyurur, əgər iki rikət namazı mərifət ilə qılsan, bu dünya nə olub, nə ittifak, nə hadisələr düşübdür. Qufirə ləhu, Allah bağışlayar, ma təqəddəmə günahların ki, yapıbdır bu dünyada. Onları bağışlar, min zənbihi və ma təəxxərə, nə günahlarda yapacaqdır, onu bağışlar. Burada bir açıqlama, küçük, qısa bir açıqlama var. Peyğəmbər buyurur, günahların bağışlayır. Rivayətində buyurur, mən şaşıdıram, bir hər kəsin bir əvinin önündən bir dənə belə nəhir geçir. Təəccüb və şaşıdıram, o nəhirdə 5 kərə bunlar çimillər, 5 kərə orada yıxanırlar, həmin namazları deyir. Nasıl bunların günahları qalır, killikləri qalır. Bu deyək hələ günahlarımızı bu şu zamanaca yapmışıq. Bizim bu yapacaq günahlarımızı niyə Allah bağışlayır? Bunun mənası nədir? Bunun mənası budur ki, insan əgər mərifət ilə namaz kılır, bu mərifət buna səbəb olar ki, Allahu Teala bir dənə bunun o içindəki qalbın gözlərini açar, günahın killiğini görər. Da bu günah yapmaz ki, Allah bunun günahını bağışlaya. Bir dənə elə bir hail onun önünə kəsər. Şeytan da buna yaxınlaşmaz ki, bunu qandıra və günaha tərəf çəkə. Allahdan istəyirik ki, əhl-i beytin məhəbbətin bizlərin qalbından kinarə salmasın. Allah mütəaldan istəyirik ki, ölüb gedənlərimizə qəriqi rəhmət eləsin və bu din İslamda, bu şəriətdə və mübarək bu dində bizlərin qədəmlərin sabit qədəm eləsin və bizi bu yolda dünyadan aparsın və canımızı Allaha təslim eləyək. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.